Əziz izləyicilər, hərbi xəbərlərimizi Ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. 10 Noyabr Azərbaycan xalqının qara ləkədən xilas olduğu, dövlətimizin gücünün bütün dünya tərəfindən qəbul edildiyi gündür. Axar az xəbər verir ki, bunu millət vəkili Nəsib Məhəməliyev deyib. O, əldə edilən razlaşmanın əhəmiyyətindən bəhs edib. Dağlıq Qarabağ ətrafında 7 rayon işğaldan azad olundu. 4 rayonu Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlunu ordumuz işğaldan azad etdi. 3 rayonu isə müqaviləyə uyğun olaraq Erməni silahlı qüvvələri tərk edəcək. Şuşa, Xocalı, Xocavənd ordumuzun nəzarətindədir. Dağlıq Qarabağa hər hansı bir status verilmir. Rusiya sülh məramlıları 5 il müddətində Laçın koridoruna, Kəlbəcər yoluna nəzarətə həyata keçirir. Hər hansı bazanın yaradılmasından söhbət getmir. Hazırda Qardaş Türkiyə ilə birlikdə Müqavilənin icra vəziyyətinə nəzarət üçün yaradılacaq monitorinq mərkəzinin fəaliyyət detalları üzərində məsləhətləşmələr aparılır. 100 ildən sonra Naxtəvanə dəhlizi açılır. Bu nəqliyyat dəhlizinin açılması Azərbaycanla bərabər qardaş Türkiyə üçün, türk dünyası üçün son dərəcə əhəmiyyətlidir.